Rusiya Müdafiə Naziri Sergey Şoygu Cənubi və Qərb hərbi dairələrinin qoşunlarının ani yoxlanışının tamamlandığını elan edib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat verib. Ani yoxlanışın hədəflərə tam şəkildə nail olduğuna inanıram. Ordumuz ölkənin etibarlı müdafiəsini təmin etmək qabiliyyətini nümayiş etdirdi. Bununla əlaqədar olaraq, Cənubi və Qərbi hərbi bölgələrdə yoxlama fəaliyyətlərini tamamlamaq qərarı verdim deyə Şoygunun açıqlamasında qeyd olunub. Bundan əlavə, Rusiya Müdafiə Naziri Baş Qərargah hərbi bölgə komandirlərinə və hərbi hava qüvvələrinə aprelin 23-dən etibarən qoşunların daimi yerləşdirmə məntəqələrinə qaytarılmasına başlamağı, ətraflı təhlil aparmağı və ani yoxlanış nəticələrinin icmalını tərtib etməyi tapşırıb. Qeyd edək ki, daha əvvəl rəsmi Kiyev Donbasda gərginliyin artması fonunda Rusiya qoşunlarının Şərqi Ukrayna sərhədi boyunca cəmləşməsindən narahatlığını bildirmişdi. Rəsmi Kreml isə cavabında Moskvanın qonşu dövlətlərə təhdid etmədiyini qeyd edərək, öz ərazisi boyu hərbi hissələrin yerləşdirilməsini həyata keçirmək hüququnu özündə saxladığını bildirmişdi.